8 Kasım 2038. 16.06. Connor'un başı bişir. Bu adı ekranda gördüğünüz Connor. Adı işte ekranda gördüğünüz yani Connor'du. Ve Trigunta Septem kanalına bakırsınız. Mən Septem Detroit Adamov seriyasına devam edirik. Ve yine poxlu başın bahçesine geldi türler demiş. Amanda'nı bul deyir. Nifrət edirəm hemen Amanda'ya. Başı çünkü Kakashka'ya oxşuyur. Baxın da özünüz onu. Yani baxın onun saçına. Saçına başına. Qıcıq olan. No, bağ gözəl bağdır. Fikir verin, belə təbiyyətlə müasir texnologiyanın qarışımından nəsə belə qəribə bir bağdır. Maraqlıdır. İstəyərdim belə bir bağ olsun. Salam, Connor. Kiçik bir yolculuq istəmirsən məndən? Hə, denə basıb işlətmək istəyirsən, axı Androidəm. Amanda güvənilir. Cəhənnəmə güvənsin, Amandaya bax. Saman yolu var. Saman yolunda o vaxtı Gecə Bahçesi adlı bir veriliş vardı uşaqlar üçün. Orada bir tane balaca məxluq var idi, daşları oxşuyurdu, əlində sabınla gəzirdi, hamını çimizdirirdi. Gəlirdi, gəzirdi buraya, nə kapaka eləyirdi, o nakapakaya oxşuyur. Buna mən nakapaka deyəcəm indən sonra. YouTube'da baxın Gecə Bahçesinə. Hə, nakapakayla yolculuq. Buranı sevirəm. Hər şey həmişə belə sakit və sakit. Dünya səs səmirindən uzaqda. Danış. Nə araşdırdın? Eden klubu. İki dənə aykırını tapdım klubda. Bir şey öyrənməyimi ümid edirdim ama qaça bildilər. Nə pis. Amandadan səviyyəsi aşağı düşdü. Az qalsın onları tutasan axı. Amandanın ağzına pox. Qıcıq olan bu arvada. Nakapakaya. Elə bil. İtmiş kimisən? İtmiş və məyus olmuş. Narahat daha doğrusu. Kararlı. İçsən. Kararlı. Sadəcə narahatam progresin olmamağından. Ama sərt şəkildə verəcəm tapşırığı yerinə yetirəcəm. Sən ki onları pritseldə tutmuşdun o iki dənə deviantı. Ya mən gözümdən gördüklərimi görür bunlar. Niye ateş eləmədin? Niye hücum eləmədin? Çox uzaq işe yaramaz. Deviantları salamat şəkildə götürmək lazımdır, tutmaq lazımdır. Onlar ki bizə analiz üçün lazımdır. Ha, yenə şey eləyirəm gözlə. Al. Nəticə əldə eləməsən qısa zamanda, biz səni dəyişməli olacaq, inatçılı. Yox, dəyişməyin. Mən uğur əldə eləyəcəm. Mənə sadəcə zaman lazımdır. Nəsə baş verir. Çox ciddi bir şey. Tələs. Vaxtımız yoxdur, vaxtımız bitir. Zəhrəm gedir nakapakadan. Oh, yenə bunun qəpi fırlatmağı. İki də qıcıq olur hər dəfə. Paxılığı tutur onun üçün. Həydə, bəs dedənə mazıq elədi mənim bu qəpi ilə. Xənk arkadaş, bağışlayın. 79-un detajı, 74-dən 75-ə qalxmış, 79-a qalxmışdı, 5 mərtəbə. Oh, Xənk, oh, nə baş verir burada? Parti olub məni çağırmamısınız? Bütün xəbərlərdə var ecə bu. Hamı burnunu soxmağa çalışır. Bəcə FBR də qoşuldu. FBR Federal Təhlükəsizlik Agentliyidir, nədir o? FBI. FTA-dır, nədir o? Hə, nə baş verir burada? 4 dənə Android yaxşı təşkilatçılıq olmuşdu. Baş aça bilmədim necə gəlib çıxıblar bura. Kırşıya baxmısınız? Hələ yox. Baxılacaq çox yerlər var. Baxdığımızdan əmin olmalıyıq deyir. Hə, onlar hücum elədilər iki dən axranıya. Elə bilirlər ki, Android texnoloji şeydir. Yerində öldürdülər, niyə? Harda öldürdük yerində? Öldürüb eləməmişik yerində. Gördünüz axı, keçən bölümdə öldürməmişik heç birini. Burada bu işdə nəsə pox var. Bu işdə nəsə pox var. İz toz da yoxdur. Öldürmədi axı. Öldürsəydi qan olardı. Nəsə bir şey olardı. Bir dənə adam deyir xilas ola bildi amma şokdadır. Deyən, yəni,
Məzələnin sizdən. Heç kim ölməyib axı. Bugün burada neçə nəfər işləyib? 2 nəfər və 3 android. Olayı suç ortağı, olası suç ortağı nə? Kamera kaydını kontrol et. Saldırıyı araşdır. Çatıyı kontrol et, bir də briefingi araşdır. Bu nədir? Ooo, leytinant. Bu Perkins'dir FBR'dan. Anderson Detroit polisindən o bu işi aparır. Bu da nə? Mənim adım Connor'dur. Cyberlife'in göndərdiyi Android'im. Android haqqında işləri Android işlətməyə, Android işlərdə. Lazımdır sizə bir dəqiq bir də, olan şeylərdən sonra. Hər nəyiz. Yaxında FBR'ə keçəcək bu iş və biz araşdıracaq. Şad oldum, sağ ol. Və ehtiyatlı olun. Bax, ehtiyata baxın, ehtiyatlı olun, ha, bax. Məhv eləmin işinə. Şərəbsüzə bax, uyə. Mən buradayım, nəsə lazım olsa deyərsiz, müraciət eləyərsiz. Saldırı araşdır, yayın odasını incələ, o yayın odasında nə var? Qan, qan, uyda, nə qədər şey var, gözləyəm. Nə tapsan denə. Yaxşı, leytinant. Ayda! Nə var burada, nədir? Güllə işarələri, hə? Balistik, ha, tapança, silah tapança. Buradan gəliblər, bir-iki dənə güllə dəyib. Sonra, getdik. Yaxşı, növbə ilə gedir, bura nədir? Kamera var. Aykırlar zorla girmədi, aha. Zorla girməyiblər? Yox, zorla işarələr yoxdur. Koridorda kameralar var. Personal görmüşdü axı. Ona necə keçdilər onlar? Bəlkə kameralara heç baxmayıblar. Çevir. Haa, Android işləyirdi, ona görə baxmayıblar kameralara. Androidlər kuxunaya qoymuşuq. Onlara heç nə göstərmir, amma deyir, yenidə hər ehtimala qarşı bağladıq onları ki, sual eləyəsiz. Yəni, deyir, onların günahkar olduğunu heç nə göstərmir. Sizdən varlığımızı tanımanızı istəyirik. Ümidlərimizi, hüquqlarımızı bir yerdə gələcəyə və doğru falan zırpırdı o söhbətdir. Qulaq asmışıq buna əvvəlki bölümdə. Siz bizə həyat vermişsiniz, siz də azadlıq verməlisiniz. Tələblərin azada baxa, amıxın. Səncə bu ERA 9-dur? Deviantda düşünür ki, ERA 9 onları azad edəcək. Bunun elə bir hədəfi var Androidin. Aha, gözləri analiz edək. Mavi iris, yedək parça, yaxşı. Göz bəbəyə yansıması, aykırının suç ortaqları. Model serisi prototip RK-200, Markus olaraq qayıtlı. Elia Kamskidən Karl Manfredə hədiyə. Nə? Dayan! Kimliyimiz məlum oldu, Markus olaraq qayıtdı, yəni üzüdündə çox önəmi olmadı. Elia Kamski androidlərin yaradıcısıdır. Karl Manfred də bizim sahibimiz, yəni Markusun. Kamski Manfredə hədiyə verib birbaşa, əllə, şəxsən. RK serisi prototipinin RK-200-ü. Biz də deyəsən RK-yıq, amma biz RK-800-ü, hə? Diyan, androidlərin yaradıcısı Manfredə Markusu hədiyə verib, özü prototip maşını, prototip robotu. Bir şey gördün? Modelini və seri nömrəsini öyrəndim. Bilməli olduğum nəsə var? Yox. Heç bir şey. Nəsə xoşuna gəlmədi, xinqin. Mənim də xoşuma gəlmədi, yalan danışdı. Çox qəribədim. Getdik. Başqa, deyən divar.
saldırı tüfeği. Deyən xənkara getdi ha. Bu buradan belə. İncəli qan. Təzə mavi qan. 16-02'de kayıp. Bu arada Simon var ha. Simon modelindən oyunun əvvəlindəki Daniel modeli eynidir. Yəni eyni adamdır da. Burada hər bir hansısa bir modellər hans deyən deyən. Bunu mən incələyə bilmirəm. Xiyarlar var axı burada qoymadı incələməyə. Bil bəzi adamların xarici görünüş modellərə bağlıdır. Kurşun dəlikləri yaxşı. Gəlin belə eləyək deyən. Deyən. Biz yuxarı qalxarıq. Dayan, yayın odasını incələ. Yayın odasını incələ. Ah, nəsə var yenə. Nədir bu? Papaq. Simonun papağı deyil. Çalıntı bakım görəbilirsin onun forması. Xiyara bak, mal kimi dayanıb. İncələ. Bu nədir? Çəkiliş buradan gedib, ə? Konuşma buradan çəkilmiş, hə? Çatıyı kontrol elə, gözdə. Çatıyı kontrol eləyərik, çünki bizə mutfaqdakı androidləri sorğulamaq lazımdır hələ ki. Yuxarıya çıxarıq təzdən. Bir dənə buradakıları sorğulayaq. Qaçmır. Yuxarı mərtəbə. Sorğula. Qoyun mətər baxırlar bunlar. Eyni deyək, kserokopiya eləyibsən elə bil. Qaribədi. Sorğula. Üçü də eynidir. Aykırı bulmaq üçün tepkiləri kontrol et. İşləyən model. Nəsə buna fırlandı bu. Model. Modelini denən. GB3-ü, seri numarası. İşləv. İşləv nədir? Funksiyaları nədir? Studiya operatoruyum. Hafiza. Teşhiş, iletişim, tanıq. Hafiza. Hafizanə girib bu yaxında deyiz kim. Kimsə. Bunu bilmirəm. İletişim. Ah! Bizə baxdı xiyar. Bizə baxdı xiyar. Diagnostikanı qoşuyorum. Tüm sistemlər tamamen çalışır durumda. Mənə elə gəlir ki budur. Bilirsiniz niyə? Bunlarla danışanda bunlar ancaq qabağa baxır da. Bu bizə baxdı amma. Oh, baba, gördünüz? Sən buradaydın Deviantlar bura hücum edəndə. Xatırlamıram. Birinin saldırıyı kameralardan gördü və bir şey demədi. Bu da demədi ki, o sizlərdən biri deviantdır. Kimin olduğunu tapacam. Məncə budur. Anlaşma, təhdid et. Bax, bizə baxır, görsünüz, tanışma. Özünü desən, mən çalışacağım insanları sənə məhv eləməmək, şey eləyəcəm, danışacağım, məhv eləməsinlər sənə. Mən elə gəlib odur, dibinə qədər gedəcəm. Niyə hamınızı məhv eləyək ki, deviant bir nəfərdirsə? Özün, hava fikirəsiz qrafda yerlənir. Bax, qardaşların boşuna öləcək, özünü deməsən. Yox, mən elə gəlib odur. Çox qəribə davranır, təhdid eləyək bunu. Söndürəcəklər sən axıra qədər, sonsuza qədər. Sən bütün xatirəni analiz eləyəcəyik. Ayaqdan, başdan ayağa kimi səni bütün voltlarına qədər açıq tökəcəklər. Sən məhv eləyəcəklər, amıq. Sənin kimilərini mən səhər yeməyini yiyirəm, bilət. Hafizaya gir, şiddət, blöf. Bu bizə baxır. Blöf eləyə bilərəm, şiddət hafizaya gir. Bax, gördünüz, gördünüz, siz tapdım.
Arda arda bas. Aa, nə hardın? Yox. Yox. Хэнк! İçalatımı dağıtdı axı. Nə baş verir? Hayda, bunu çıxartmalıyam axı vaxtında. Mən də bayaqdan baxıram. Hayda! Connor! Hayda! Hayda! Həyəcandan bir şey yadımdan çıxdı, bir şeyinə siz rəy bildirməyə. Connor, amıq! Davay, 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 az qaldı, davay, davay, 40 saniyə qaldı, davay, davay. Connor, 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 davay, mən ölüm, şey eləmə. Huh. Ay, içinə bəhməz. Davay, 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 davay. Deviant, tutun onu. Qaşaş. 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 Öldürdüm. O zor attı şatdın ha Connor. O canlı lazım idi. İnsanları xilas elədin. Məni də həmçinin. Hörmət artdı. Connor deyir ki, yəni batırdım da, o bizə canlı lazım idi, amma deyirsən bizi xilas elədin hamımızı. Da, həm mən daxil. Başqa variantım yox idi, mən də az qala öldürəydi, Hank-ı da az qala öldürə, hamını. Ah, Simon yaşayır. Katliam ola bilər deyə, başa düşürsüz. Prosta sözüm yoxdur, çox belə, uff. Prosta uff. Başqa nə edə bilərəm, uff. Davam eləyək, davam eləyək. Öldürdü onu, amma yəni xilas elədi yamını. 8 Kasım 2038, 17-10. Haradır bax, Rose'un farmı. Rose kimdir? Fermiyardan gəldi, çıxdıq. Ah, Kara. Alice sıcaq. Nəhayət, şükür. Alice ilə Luther tarafsız. Məncə Luther, Alice, mən üçümüz belə yəni Kara da, yəni qəşə bir ailə ola bilərik. Yardım bul, arka bahçeyi kontrol elə. Yaxş. Baxın, alternativ elektrik mənbələri çoxalıb bu dünyada. Salam. Mən Rose-u axtarıram. Özü burada. Rose-u nəyə niyəsiz? Mənə lazımdır, o danışmaq istəmir, gedin. Mən ölüm danışaqdan olar Rose-un. Xahiş edirəm, vacibdir çox. Mən Rose. Siz mənə axtarırdınız. Mənə dedilər ki, siz mənə kömək eləyə bilərsiniz. Kömək eləyə bilərsiniz, kömək. Gəlin. İçəridə konuşsaq daha yaxşı olar. Nəsə bu oğlanın robotlardan xoşu gəlmir. Heç xoşu gəlmir özdə. Səncə onlara güvənə bilərik? Güvən. Başqa şansımız yoxdur. Harada getməliyik? İçəri bu tərəfdir. Hə. İçəri bu tərəf. Gəl. Gir.
Girin içeri. Adın nədir? Alisa. Alice. Kızın qızdırması ki var. Açıq şeydə yaşam, qaranlıq üçün soyuqda yatmışıq. Yorğundur. Yuxarıda boş otaq var. Sən onu yatır, mən də yeməyə bir şey taparam. Adam, yuxarı apar onları. Adamın heç xoşu gəlmir vəziyyətdən. Məsələn, jurnal var, amma oxuya bilmirəm. Orada şkafda Android parçaları var, elə bil. Məncə bunlar daha yaxşıdır. O, tot şey kimi deyirlər bunlar. Zlatko kimi deyir. Oh, nə zor otaqdır. Özü köhnə seri kravatlarından. 2000 neçənci illərdir ki? Uzan da it kızı it. Həh, nə halim insə? Ayaqqablarını çıxar. Alisi soy. Soğan zatda əsas soy. Soy nə də ala soyundur. Soy. Qabığını çıxart yazardız da tay keçib. Tık. Tık nə də ala? Tık nə də ala? Tık tok. Hər şey yaxşı olacaq. Sərhəddən keçməliyik. Rahatlat. Sən biraz yatmalısın. Biraz dincə, sonra sabah davam edəcək. Niyə insanlar bizi nifrət edir, bizə nifrət edir? Biz onlara heç nə eləməmişik. Yanlış anlaşılma. Ola bilər ki, səhv başa düşürlər bir-birimizi. Ola bilər onlara kömək, vaxt lazımdır bizi başa düşmək üçün. Niyə prosto danışa bilmirik? Onlar başa düşəcəklə biz yaxşıyıq. Biz nədir? Allah, mənəm robot, sağın olub. Bəlkə bir gün başa düşəcəklər. Sən uşaqsan, mən robotam, o olan mən olacaq, mən peti modun qoyacaqlar. Bilmirəm nə sevirsən, amma sağa öz spagettilərimi gətirmişəm. Bu da temperatura qarşıdır, su dərman zat. Çox sağ olun. Paltaranızı mən yuacam. Yeməsini söylə. Sənə yemək lazımdır. Çoxdan deş nə yemirsən? Bəlkə bir ətsə zəhd eləyəsən. Nəsə lazım olsa mənə denən. Sən deyir, yat, sabahda məndən güclü olasın. Hə, amıq, səndən güclü, məndən güclü, hamıdan güclü. Rozla konuş, yaxşı. Deyir, mən ondan oturacam. Otur, amıq, otur. Roz ardadır ki, burada. Aha. Burada jurnal var idi. Bu nədir? Burada nəsə Android parçalar var, bax. Görsən, Android parça, qanzat. Sən adı nədir? Mən Kera'yam. Uniforma, bu nədir? Bu nədir? Nəyin uniformasıdır? Kimin uniformasıdır? Bizdə yoxdur axı belə uniforma. Deyən, sən Android'in var, amıq. Oğlun Android'dir. Mənə elə gəlir ki, oğlu Android'dir. Mənə elə gəlir, bilmirəm niyə. Burada parçalar var, Android parçaları. Orada Android uniforması. Halbuki evdə Android yoxdur yəni. Qəribədir. Jurnal. Jurnal da oxumaq olmur. Görsən, oxumaq olmur.
Harda o eləşim? Hə, buy. Otur. Hə, de görüm, Deviant və uşaq bura necə gəldi? İçdən tədbiri, içdən. Babası onu döyürdü. Və onu gördüyümdə içimdə nəsə çıt elədi. Mən elə nəsə o nədənsə onun həyatı daha önəmli oldu. Mən onu qorumaq istədim. Biz də qaçdıq. Başa düşdüm. Təşəkkürlər yardım səbəbi. Niyə kömək eləyirsiniz? Çox insan bizi nifrət eləyir axı çox vaxt. Vaxt var idi ki, mənim kimi insanlara da elə davranırdılar. Deyir ancaq çox aykırı. İlk dəfə deyil elə biz bura gələn. Son ayda bura çox və çox, daha çox yəni gəlməyə başlayırlar. Və bilmirəm nə baş verir, nəsə baş verir. Sınır. Androidlər sınır geçməyində yardım etdiyinizi deyirlər, sərhəddən keçməyə. Bizə kömək eləyərsiniz? Yeganə yol çaynandı, amma qışda donur. Çox risklidir. Amma televizordakı videodan sonra öcə hamı nervlərdədir də. Əsəbidir. Gəlin burada gözləyin bəlkə. Hər şey yerinə oturana qədər. İsrar et, geç seçənək yox. İsrar et. İsrar edək. Böylə saxlanmaya davam edə bilmərik. Alice güvənli bir həyat yaşamalıdır, babşım. Biz sərhəddən keçməliyik. Nə olursa olsun. Bu qara dərli də axı deyir, biz, vaxt eləyib bizim millətə qarşı da insanlar belə davranırdı. Rose, çabuk gəl. Ha, bu kimdir? Sən kim sıçdı? Qalq. Jurnalın yox ya bilmirəm, nələr olduğuna göz at. Nə baş verdi? Nədir bura? Nə oluyor? Orada Mary. O söndü. A, Diana lan, robota bax. Biz birlikdə qaçmışdıq. Bir yerdə azadlıqda yaşayacağımız haqqında arzular qururduq. Mən onu sevirəm. Çox şey, həyatda hər şeydən çox. Onsuz necə yaşayacağım? Era 9 bizi xilas eləyəcək, zat orada yazıb divarda. Diyan, öldü robot. Cəhənnəm ölsün, dalıca bir daş keçsin. Hissiyatsız heyvanım, bəli, auf. Onları rahat bıraxaq. Amma kədərlidir, qəbul eləyək. Bu iki gəldi. Alisa? Nə eləyirsən? Sən dincəlməlisən. Yatmaq istəmirəm. Alisa dışarı çıxır. Yaxşı, problem yoxdur. Kədərlidir. Onlar otağında qalmaq istəmirdi o. Sən yaxşısan, Kira? Hə. Yaxşıyam. Ayda, çox kədərlidir. Həqiqətən kədərlidir. No cəhənnəmə. Nəyisə, davam eləyək. Davam eləyək, davam eləyək. Deyəm, biz nə qarmalıyıq? Bizə bir hədəf verməyiblər. Rose-un yanına get. Onları gizlədə bilmərik. Bu gün olanlardan sonra çox təhlükəlidir. Polis burada olanda bilirsiniz nə olacaq? Tapsa bunları. Bizi türməyə basarlar, ana. Başa düşürsən bunu? Basaracaqlar içəri. Adam, danışmışıq bunu. Yox. Bu səfər dözə bilmərəm. Həyatımızı məhv eləsinlər. 3-5 maşınlardan ötürü. Onlar maşın deyil. Onlar yaşayırlar. Sən yaşayırsan, mən yaşayıram. Amma onlar robotdur. Və atam sağ qalsaydı, sən bunları eləməzdin. Sox çıvaya deyir. Mən sənə görə polisə türməyə düşməyəcəm. Otur yerinə, fəsə, sox çıvaya.
İt balası. Sen kulak asma, kusura bakma. Kusurlu düşmanın olsun. Her arada böyle şeyler olur ha. Babası ölenden sonra atası yoktu diye hiç zor barışa bilmir vaziyetle. Ama yaxşı uşaqdı. Mən bilən maraqlanırım, görürüm sizi bu gecə bura keçirmək olar sərhəddən. Burada qalın gəlin. Hara getdi bu? Hara gedir bu? Kədər, kədər. Oxumalı nə var burada? 3-cü dünya savaşı. Aha, biz. Qəşək. Nəysə, bizi reklam eləyirlər, zor. Deməli, burada nə var? Luther. Konuş. Ümid edirəm ki, Roz qayıdar tez zamanda. Kara. Sana söylemem gereken bir şey var. Alice ile ilgili. İndi yok. Luther. Nasıl bilir bu? O nasıl bilir? O nasıl bilir? O nasıl bilir? Burada üniforma var. Bu nedir? Bu yakin robotlardan birinin değil. Televizor. Pencere. Adam. Buna danışabiliriz. Deyi amıq. Narahat olma. Narahat olmamıq. Rahatlat. Bilirəm niyə əsəbisən. Biz problem yaratmaq istəmirik. Sadəcə getmək istəyirik. Oyda. Nə qaraq? Bundan yenə danışa bilmərik. Hə, yox, jurnalıymış o. Başqa nə eləyək bəs? İncələ. Aha, kişi. Adamın babası. Adamın babası. Adamın nədə la? Aha, qonaq gəldi. Roz qayıtdı. Polisiya. Polis? Это полиция. Oyda, uy bilə. Kapıya aykırı dəllərini bul 3 tane kaldı. Dən, aykırı dəlləri budur yəqin, hə? Gizlət. Gizlət. Bu bir. Bu iki. Görmüştüm burada, komponentlər var. Tamam, kapını da bağlamalıyıq. Qulağım ağrıdı eynəklə şeydən, mikrofon, naushnikdən. Başqa kim var? Amıq, yaxşısan? Təhdid et, sakin, rahatlat. Sakin, rahatlaş, sakitləş, hər şey zor olacaq. Ha, vəsə. Dən, qapını açaq. Şimdi aç. Hara girdilər bunlar? Axşamınız, Ser xanım. Narahatçılığı görürüz istəyirəm. Bizə bu androidlər haqqında mesaj gəlmişdi. Özünüz bilirsiniz də bu deviant söhbətləri falan. Onlar sizinlə danışım. Girə bilərəm? Əlbəttə, hə. İyi axşamlar, dəlikanlı. Salam, qaqaş. Bəlkə bir kofi? Bəli, əlbəttə. Böyük məmnuniyyətlə. Sizin burada qeyri-adi bir şey baş vermir? Qəribə bir qonaqlar falan? Yox. Kapat, kapatdıq buranı. Evdə başqa kimsə var? Alice. Mənim qızım yuxarı mərtəbədə yatır. Uyda. Androidiniz var.
Hayır, yoktu Android. Ve hiçbir Android yoktu burada. Bağlamışam da Android görünmür. Uy da təsəssüz onu təsadüfən bağladım, inansız. Prosto yanına geldim, gördüm kapat var. Onu kapatmaq olmasaydı deyəcəydim ki şeydi, bəs yoxdur Android zat. Xiyara bax, az qala açırdı. Otur kofeni iç, zəhərlən də amıq. Çox sağ olun deyir. Aha. Zəhərləndin mi? Şübhə səviyyəsi 0. Jurnala baxır. Uy da fikirləşin ki, indi bizim baxdığımız səhifəyə baxsa görəcək ki, ay da oxşarıq axı. Deyirik sən kimsən az? Robot, bilet. Vso, getdi. Adın nədir oğul? Adam. Adam. Mənim adım Adam. Hər şey yolunda Adam. Şey, yorğun. Androidlər. O çox yorulub. Sabahdan bəri, səhər tezdəndən bəri bağçada işləyib. Haykırlar haqqında bir şey bilirsiniz? Heç haykırı gördünüz? Yox. Yox. Heç bir şey görmədim. Oğlan çox şübhəli aparır. Sıçacaq bir dəqiqə temamızın içine. Geçsəm yaxşı olar. Kofe için teşekkürler. Xoş akşamlar. Oha. Evde başka kimse var? Paltar yuan maşın. Köpek çamaşır makinesi. Rüzgar. Paltar yuan maşın. Köhnə bir modeldir, ona göre səs küy çıxardır. Narahatçılıq için üzr istəyirəm. Ayda paltar yağ maşını attım. Paltar yağ maşının səsini oxşadı çünkü. Biz de o vaxtı paltar yağın üstüne şişə qab koymuşduq. Paltar yağın vaxtı vurub yerə salmışdı. Elə bilmişdim ki şey girib. Nədir ona da? Oğru. Həyat evində. Getdi. Yaxşı qutardıq ha Alice. Artıq güvəndəyik. Luther yakın. Evet, Rose. Rose geldi. Ne oldu elə dalqabaq geldi polisinə. Hazırlanın. Bu gecə gedirik. Uyda. Uyda. Uyda polis idarə et. Uyda necə rahat atlattıq. Polis gitti. Polis elə gitti ki arxasıca daş da gitsin. Ətava. Elə rahat geçdi ki. No yax kimi getdi qəbul eləyək. Davam elə ya, yaxşı qutardıq canımızı. 9 Kasım 2038. Yerixon böyüyür ha öz aramızdır. Bizim video bütün xəbərlərdə, bizdə xəbərləri var. Bizə qulaq asmayacaqlar, robotlarla danışmayacaqlar. Vəbşim, bu sülh istəyir, deyir sülhlə olsun, diyalog quraq. O birisi deyir ki, yox, bizə qulaq asan deyil heç kim. Simon canını ödədi. Simon canını bizim məqsəd üçün qoyub. O qəhrəmandır. O revolusiya üçün ölübdür və son deyil. Mən qanlı revolusiya istəmirəm. Azadlıq üçün qəşək. Azadlıq üçün döyüşməyə hazır deyilsənsə, bəlkə də onu haqq etmirsən, deyir. Çox dərin sözlər deyim sizə. Soxun içinizə deyir. Həh, nə ayrıq indi? Qısa zamanda gəldim, şey oldum, lider oldum, fikir verdiniz. Biz sizin gələcəyini tikirik, Detroit. Tikirik, tikirik, gələcəyini tikirik. CyberLife mağazində var, deyir, əşya kimi satılırıq. Mağazaya hücum eləyib, bizimkiləri azad eləyəcəyik, mağazinləri. Biz heç vaxt belə eləməmişik, onlar... Aha, cü gəlmişik. 5 qrupa bölüşəcəyik hər mağazin üçün. Güvenlik sistemini dağıdıb hücum eləyəcəyik. Gecə saat 2-də heç bir şiddətsiz. Bizimkiləri xilas eləyib polis gəlməmiş qaçırdacaq. Bu gecəni bizim millət xatırlayacaq uzun müddətlik. Diyozor da jurnal var, oxuyum onu.
Detroit bugün. Android'un başkanı mı? Android başkanı mı? Bizim elədiyimiz temalardan mısın? Cyber, nə bilim nə, mağazasını bul. Bulalaq da, bulalaq, bulalım. Mən uzun zamandır bunu gözdürdüm. Yaman sevinçli deyil kız, buna bak. Xoşuma gəlir bu notırdı, nədi, nortdu, nədi. Amma çox xiyar qızdı, arada xiyarığı tutur. Məsələn, deyir, dağa qırğınla eləməliyik hər şeyi, Detroit şəhəri. Markus, bu tərəfdə tez. Aha. Zordu, davay, getdilər. Yəqin yerində polis daha çoxdur. Diqqətli olmalıyıq. Diqqətli ol, hörmətli ol, Markus. Deməli, deyən mağazanı tapmalıyıq. Yox, bu şey deyil. Mağazin oxşadı. Bu da deyil. Mağazin otaya ana deyir. Hə, qabaqda gördüm. Maşın arası da bax, nəzə burada? Prius oxşuyur. Gözü bunu azad edə bilərəm. Dönüşdür. Sən azadsın. Bilmirəm düz elədim ya yox, var idi deyə dönüşdürdüm. Dönüşdür bunda. Oyan, Yerixon gözləyir. Nə zordur, hamısını belə çevirə bilirəm. Başqa var. Oteya orada var uzaqda. Gözüm bunu da çevirim. Gəbramıq. Gəbra işləmə bu soyuqda. İşləmə bu soyuqda. Yazıqsan. Azadsan. Nəysə hələ ki bunlar burada var. Çox ilişməyəcəm, axtarmayacağım adamlar. Qarşıma çıxdıqca azad eləyəcəm. Gedib onsuz da mağazinin içində azad eləmək var bu idi adamı. Robotu da doğrusu. Biz onlar üçün əşyayıq. Sadəcə satış üçün əşya, mallar. Yaxında mı göstərəcək onlara? Gəl çıxardıq onları. Plana sadiq qalırıq. Təhlükəsizlik sistemini gizlədirik. Söndürürük təhlükəsizliyimi. Nə gözləyir onda? Böyük bölgəyə kontrol altına al, dükkana gir. Ohay, ohay, dükkana girməyin yolu nədir? Vitrini incələ. Vitrini ayıraq. Ha, analiz eləməliyəm, gözlə. Yerlər elə çıxıyor. AP serisi, deyən. Ağı tanımla. Alarm ağı belirləndi. Qəşək. Alarm sistemini devre dişi. Bax, yaxşı. Gözü görüm. Şəbəkə ara gedir. Burada elə bir şəbəkə var. O şəbəkəni söndürməliyik. Analiz elə. Qəşək, ağ erişimi saptandı. Oradan düş deyir, şeylə, sıfırra. Davay, bunlar da çevir. Dönüşdür. Oyan. Yerixon gözləyir. Davay, get dus. Bununla qarmalıyam, diz çök. Kabelin qabağında diz çökən oğlanlardansan da Markus. Bağlantı noktası, yaxşı. Bunu qopartmalıyıq, ya da xək eləməliyik. Ha, yox, gözlə, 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 bası saxla, hə. RB, RB budur, bu. İç döngü nə oldu, həkləndi.
Markus dikkat hele. Saklan. Kaşaş. Onsun ardından sıxım tullanım, kırım. Keçen dəfə eləmişdi, üstünə tullandıq, qırdıq. Zorsa Markus, Nord arkadaş oldu. Kaşaş. Ой, да 9 дегам варе. Полицейский дрон. Полис дрону. Так просто не достанешь. Bu nədir ki? Bunu nağara bilərəm. Ama bu da işare yazıbdı da. Ha, maşın. Bax, nəyə baxın? Скоро вы будете с нами. Yaxında aramıza qatılasınız. Dəni, qatılmanı qatılalım, məsələ o deyil. Deyən, vitrinə getməli. O robot getdi, o qayıdacaq mı görəsən? O qayıtmalıdır məncə hərəni furanı. Birinci hədəf budur, bir dənə bunu açaq. Başqa nə eləməliyik bəs? Başa düşmədim. Başqa nəsə eləməliyik də, prosta bilmirəm nə. Orada nəsə şey eləməliyik, yoxsa... Çox qəribədə axı. Oyda. Nə bilim, ala. Bu tərəfdə nəsə var da mən baxıram, burası baş aça bilmirəm nə. Azad edeyim sizi də, gəlin gözləyin. Azad olun. Ha? Burada nəsə işarə var, burası nə işarəsidir bu? Ah, bax, nə var orada? Kamaz, kamyonu çal. Çalmanın çalaq kamyonu da, prosta buradan ardından tullanırıq, gözlə. Markus, ona bax. Nə, nə arsız? Tullanmaq. Qəşək. Ma bayaqçı robot xoşuma gəlmir. O yaman belə narahat eləyir mən o risk. Hadi, çərdək. İndi sürmək vaxtıdır. Davay, sür. Eh, Markus, yoldun sən mən. Eh, yoldun nədir? Yordun. Mən siz nə arardım deyir. Üzə sataşırsan az mənə sən. Təzə dost olmuşuq, üzə sataşır. Davay, gir. Plaza güvənliyini kontrol et, mağazaya da. Plaza güvənli mi? Diyan. Mənə elə gəlir ki, maşının vaxtı deyil. Mənə nədənsə elə gəlir ki, maşının vaxtı deyil. Bilsiz niyə? Çünki orada robot uçur. Maşının yolunu da deyir, saxlamalıyıq. Nətər saxlayaq, dayandıraq. Yaxşı. Yolu nətər kapataq, yaxşı. Babana baba, görsünüz o dronu. O dronu biz məhv eləməliyik. Biz çünki maşını gətirsək o bizi görəcək. Maşında ona görə mənə bildiriş gəldi ki, yoxla görə hər şey güvənlidir mi? Simulyat görün burada olur. Yox, olmur. Burada bəs.
Çox uzaq. Yaxşı, davam elə. Davam elə, bildim, bildim, bildim. Burada. Çox uzaq. Buradan olur. Ha, bak burada olar. Burada olar. Kontrol, kontrol et nədir? Çıxmalısan yuxarı, kontrol et nədir? Çıxırsan yuxarı. Ön oluşturma, gözləm. Aha, nifrət edirəm buna bax. Dur elə də sakitcə. Yox, çox gec olurdu. Yaxşı. Bak bu işdədi, işə yaradı. Vso, qəşək. Buradan eləyirik. Davay simulasiya elə, tırman. Bu xoşuma gəlir. Bax, sən analiz eləyəndən sonra yolu, eləyəcəyin hərəkətləri bir düymə ilə eləyirsən hamısını. Arda-arda bas. Vso, bu da belə. Ümid edilən polisləri çağırmadı. Birazdan biləcəyik. Deyən yolun atar bağlayaq. Yol deyir bir tərəfli deyil. Bir tərəfli yolsa deməli burada necə bağlamaq olur. Onun setafor zad. Ya necə? Burada nəsə var. Bax görürsünüz burada nəsə var. Mən onu bilmək istəyirəm. O nədir? Ha bu. Görürsünüz bu. Bu şeydi. Buradaki yazını değişmeye olur görün. Diyem. Bunları öz tarafımıza çekek. Aslında yazın çok önemi yok değil. Ortaya koyaq yolun ortasına çekek. Hiç kim girebilmesin yola. Azadlıq. Qışık. Davay kaldır. Yolun ortasına koyduk bunu. Heç kim gələ bilməsin. Yol bağlıdır. Vso, indi heç kim bizə narahat eləməyəcək bizi. Vso, əsas şey elədi. İndi bunu çıxara bilərik. Vso, plaza. Ona, bak, bura minəndə. Mənə maşın özü dedi ki, kontrol elə. Kontrol elə deməkdir ki, deməli nəsə tamamlamamış orada. Vso, düz elədik. Yaxşı ki sürmədim. Yaxşı ki sürmədim, yoxsa pox olmuşdu. Maşına mı gev çırpa, mağaza gev çırpacaq elə maşını? Düzdü mü? Ha. Mən bilirdim ki biz eğlenəcəyik. Sür, getdik. Android əzildi, qabaqda kəzildi. Yox, əzilmədi, yanından keçdik. Az qala əzildi, az qala. Çıx. Buna tez çıxdı ha kız. Androidleri uyandır. Uyandırdım. Al. 1. 2. Bana gördü Simon. O modelindendir. Diyan bu kız şeye oxşuyur. North oxşuyur. Bak kopya North, kopya. Your dream partner. Uyda, sizin arzuladığınız yoldaş, yani arvad. Aa, demeli edinden kaçmamışsın sen. Sen yaxşısan North. Bunları azad eləməliyik.
Markus başa düşdü. Markus başa düşdü. Bunları azad eləmişik. Gözde başka kim azad eləməliyik? Vitrindəkiləri. İndi mən eləməliyəm bunu. North eləyəm ver bunu. Bir de bu tarafta kalmıştı. Gidiyorum с нами. Skladda zatta kalmadı. Onlarla konuş. Aha. Benim adım Markus'tu. Ben de sizin kimi bir köleydim. Kul. Bir eşya. İtaat etmək üçün, əmrə qulaq asmaq üçün. Ama sonra ben karar geldim ki gözümü açım. Karara geldim. Özümü azadlığı qaytarım. Öz seçimimi eləmək ki mən olacağım. Mən kim olacağım. Və mən geldim ki sizə deyəm, siz hamınız özünüzə sahibsiniz. Geldim deməyə ki siz özünüz artıq əmrə tabi olmaya da bilərsiniz. İndən sonra siz başınızı qaldırıb qürurlu şəkildə gedəsiniz və öz taliyinizi əlinizə alasınız. Yerixon. Azadlıq istəyənləri qəbul edir. Siz burada gözləyib onlara işləməyə davam edə bilərsiniz. Ya da ki bizlə bir yerdə döyüşməyi seçə bilərsiniz. Siz azadsınız. Ona görə qərar sizindir. Mən səninləm. Biz səninləyik. Apar bizi Markus. Biz səninləyik Markus. Biz səninləyik. North yoldaş oldu. Qəşək. Yerixonun lideri oldum. Onda mənlə. Davay, yoldaş olar indi. North olsun mənim yoldaşım. Oyunda. Təbii ki. İnsanlara mesajımızı göndər. Barışçıl ya da saldırgan. Kapitol parkı dönüşdür. Pəncərə. İşarətlə yox et, işarətlə. Deməli deyir, sən elədiklərini eləyəcəklər onlar. Ah. Deməli mən nə eləsəm onlar da eləyir. Mən qırsaydım bütün parkı qırıb dağıdacaqlar. Bizə şiddət lazım deyil. Ona görə qırmırıq heç nəyi. Bir hayalimiz var. Android üçün eşit haqlar. Davay. Davay siz de deyir get dus. Şiddet yanlısı barışçıl. Davay ya, şiddet yok. Şiddet yok. Haklı yok et. Haklı. Qətiyyən heç nəyə yox eləmirik. Qətiyyən heç nəyə xarab eləmirik. Ancaq barışçıl. Ancaq barışçıl. Yəni ancaq yaxşı. Sloganı yaz. Bir hayalimiz var. Bu biraz farklı olsun. Başka ne eləyebilirim? Gözde görüm. Skamikalar. Rəngləyebilirim. İşarətlə kopart. İşarətlə. Nəfəs almasam da yaşıyorum. Davay gel bunu bırak. Qəşək. Yavaş yavaş, yavaş yavaş yaxşı qutarıq ha. Sloganı simvolü yaz. Bilən belə. Qəşək. Sis bombası lazımdır ümumiyyətlə. Sloganı yaz. Artıq köləniz deyilik. Bilən də belə. Heykəl. Qıra bilərəm yoxsa nə? Qırmayım heykəli. İşarətlə.
Davay, kaldır belə. Aha, sinəsinə şey koyduk, işarəmizdən. Biz ne vardı indi bunu? Bizim artık, aha biz azadıq. Bizə deyir artık sahiblər lazım deyil. Aa, fikir verin necə dəyişdilər şeyi. Nə deyir, barışçıl ya da saldırgan ol, Kapitol Parkı dönüşdür. Ha, burada plakatlar var. Gözün plakatları zaten dəyişək. Ekranı Markus. Ekranlar Markus. Haklı. Siz bombası zat koymak istemiyorum açığı desem, birden saldırgan olar. Hekle. Hekle! Ha, bir şey. Yani ne ara bilirim, başka arada ne var? O tarafta var gözde. Yok kırma! Ayda yok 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 yok. Ayda necə eləyim faiz azaldım gözde 95 oldu yaxşı olmadı. Yaxşı olmadı yaxşı olmadı. Yüzlərlə özümüzü işləri bacardıq. Onlar gəlirlər. Görəsən o 5% düşməyə yaxşı pis olmadı. Ha, deyir onlarla danışıqlar aparmaq. Sən ama görsən də onlar bizə nifrət edir. Müdirlə bilirsən nə qarəsən. Şiddəti şiddətlə udmaq olmaz. Bəs bəlkə başqa yol yoxdur. Nord, sən pox yiyirsən. Sən mən qıcıq eləyirsən, Nord. Yani biz neyse səhv elədik ki. Qətiyyən şiddət eləmək olmaz. Ay 95 neyse. Qruba yaklaş. Qrub ardadır. Ay da bizimkilər. Nord. Yaxşısan? Ne oldu? Nord. Onları öldürdüler. Onlar heyvan kimi qırdılar. Kim? Kim? Polisler. Ayda qırmamalıydı ki belki de. 95% barışçıl. 5% şiddet məncə problem değil. Uşağa şapalaq vursan o da 5% şiddet sayılır da, yani çok büyük bir şey değil. Yani tahtalara da bak ellerinde. Aa polisler. Yani polisler tutublar. Ha tutublar bak. Onlar bizimkileri öldürürler Markus. Adalet istəyirik Markus. Koy qiymət ödəsinlər. Qiymət ödəsinlər. Tapansa ver, gözü görmə. Xahiş eləyirəm, eləməyin bunu. Yox. Xahiş eləyirəm. Öldürməyəcəyik. Bağışla, intikam, karar verin. Bağışla. Düzdür, adımız aşağı düşəcə hörmətimiz. Gözə göz desək, dünya kör olar. Biz başka bir cəzanı başka cəza ilə şey eləməyəcəyik, ödəməyəcəyik. Getduq. Aha. Aha, aha, təcili mesaj falan saat 2-də. Bir neçə mağazaya hücum. Eyni anda fərqli-fərqli nöqtələrdə hücum.
Bütün vitrinlər şəkillərlə yazılıb. Kamuoyu dəstəkləyici. Şoka girmiş 2 dənə polis şeyi qalıb orada. Həqiqətən də androidlər hücum eləyib. Çox narahat edici vəziyyətdir. Aha, androidlər bizim üçün təhlükədir mi? Ciddi bir, bu nədir deyir? Terrorist kampaniyasıdır, yoxsa nə? Oyda. Send a message. Mesaj göndərdik. Güvənliyi sağla. Mesajını yay. Bağışla. Barışçıl mesaj. Markus barışçıl bir protesto yaptı. Məncə yaxşı sonluqdur ha bu. Yəni hələ ki də bu mərhələnin. Mən isə sizlə burada sağollaşıram. Sülh içində protesto yaptıq, türklər demiş. Və heç kim öldürmədik. 5% şiddət dediyimdən aşağının qulağının dibinə şapalaq qoysan eyni şeydir. Yəni çox belə ciddi bir nəticələr olmadı. Poxa düşmədik. Məncə yaxşı getdik. Mən isə sizdən videonun altında rəy, like və mümkünsə paylaşım istəyirəm və növbəti videoya qədər sağollaşıram. Hələlik.